Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 23 mart 2026-cı il. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu iki baş alaqara cinsindən olan İvanovka və Qaramal hal-hazırda hər ikisi boğazdır mal sahibinin dediyinə görə. Gördüyünüz bu birinci mal İvanovka cinsindəndir. Mal sahibi deyir 6 ayındadır boğazlığı, yəni 6 aylıq boğazdır. Hal-hazırda 10-12 litr arası mal sahibi deyir süd verir. Buyurun, baxın əzizləyicilər. Körpə balada 23-25 litr arası mal sahibi deyir süd verib. Təzə qrup açmışım. Kim istəsin mənimlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu ikinci malı isə hal-hazırda o da mal sahibi dediyinə görə 1 ay qalıb doğmağına, yəni 8 aylıq boğazdır. Gördüyünüz bu qara mal. Mal sahibi deyir 15-17 litr arası körpə balada südü olub, südü çox yağlı olub. Mal sahibi deyir sağını rahatdır. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu mallar ikisi cüt qiyməti mal sahibi 6900 manata deyir. Real olsa aşağı yeri var. Tək-tək də.